Su problemi ilə bağlı sırada söz verdiyimiz reportajımız olacaq. Düzdür, bu buzovna sakinlərinin problemidir. Belə ki, vətəndaşlar gediblər, su xətti çəkdirmək istəyiblər, ödənişlərini ediblər, sayğaclarını da quraşdırıblar. Amma Azərsu gəlib ki, bu qanunsuz qoşulmadı. Yaxşı, bu qanunsuz idisə o sayğac onlara niyə verilib, o su xətti niyə çəkilib və abonent kodunu necə alıblar, çox maraqlıdır, sizə deyə gəlmir. Baxaq. İstəyin bu vaxtında qalmışıq biz susuz. Su gəlmirsə şöt çıxmış götürüb qoymuşuz. İsti yay günlərində Buzovna qəsəbəsində bir neçə sakin necə deyərlər bir içim suya həsrət qalıb. Məsələni araşdırmaq üçün yollandıq birbaş həmin sakinlərin yaşadığı yerə. Şikayətçi Samir Məmmədov bildirir ki, 7 ay öncə onlara su xətti çəkilib. Abonent kodları verilsə də bir neçə gün əvvəl Azərsu işçiləri su xətlərini kəsib. Bu vaxt elə bir ki, yuxarı qonşular su çəkirdilər, 2-3 dənə abonentə. Biz də yaxınlaşdıq, dedik bizə su xətti çəkmək lazım. 2 dənə abonentə burada su xətti verdilər orada Azərsudan. Çəkmişdik, kodumuzu almışıq, dövlət rüsumunu ödəmişik idarədə. Hamısı qanunudur. Bu iki ailənin nümayəndəsi 84 manat rüsum ödəyərək qanuni qaydada abonent kodu əldə edib və onlara sayğac quraşdırılıb. Suyu heç alırıq, kanistrlə daşıyırıq. Bəs belə deyək, evdə bir məişətdə istifadə olunan suyu gətirirsiniz hardansa? Bəli, bəli, su maşını alırıq, su maşını gətirir. Olan alır, kanistrlə alırıq. İstəyin bu vaxtında qalmışıq biz susuz. Suyumuz gəlmir. Başım 10 gündür hər gün su alırıq. Boşum şot çıxmış, hər şeyimiz var, amma su yoxdur. Maşınla elə alıb istifadə edirik. Həm içməyə, həm də ki, istifadəyə maşınla alıb. Ucuz da gəlmirik. Siz müraciət eləyəndə ki, bax, niyə kəsmisiniz suyu, sizə nə səbəb göstərirlər? Mənə deyir ki, gedir müəyyən yerlər var, onlardan icazə al, böyük səbəqələrdir. Nə bilim, deyir, bu xətt icazə vermirəm, deyir, qoymuram, yəni icazə olmaz. Deyən başqa abonentlər qalıb bizim xəttlərimiz kəsmisiniz. O yayınır söhbətdən. Azərsu Açıq Səhmdar Cəmiyyətinin sözçüsü Anar Cəbrayıllı isə deyir ki, həmin vətəndaşlar su xəttinə qeyri-qanuni qoşulublar. Xəzər rayon su kanal idarəsi bundan xəbərdardır. Həmin vətəndaş DİA İctimai Birliyinin yaratdığı o ictimai çimərliyə gedən 63 mm-lik su xəttinə öz başına qeyri-qanuni qoşulma eləyibdi və belə deyək, müraciət eləyibdi. Əvvəl yoxlanmamış onun kod açılıbdı. Sonradan məlum olub ki, o xəttə su təchizatı pisləşə bilər. Ona görə həmin o vətəndaşların su təchizatı dayandırılıb və həmin o kodlar da ləğv olunub. Yəni passivləşdirilib. Kəsibləliyin ona. Nə səbəb göstərib kəsib? Dedilər ki, su yoxdur, yuxarıdan bağlayıblar. Vəsə. Bir kəlmə. Yəni dedilər ki, Azərsu dünən də burada idilər. Dedilər ki, yox, su gəlmir. Amma su gəlmirsə şot çıxmış götürüb qoymusunuz. Bəli, bizimkilər eliblər orada. Bizim əməkdaşlar səhv eliblər. Bilməyiblər o xəttdən. Yəni əgər əvvəldən bilsələr ki, o falan xəttdə çəkiblər öz başına, heç ona nə kodlaşmazdılar, nə sayğac quraşdırmazdılar. Səhv eliblər, səhlənkarlar eliblər, səhvlərini düzəldirlər. Həmin o çimərliyə gedən su xəttindən o xəttləri ayırıblar, həmin vətəndaşların sayğacı və abonent kodları ləğv olunacaqdır. Səhlənkarlıqdan və ya məsuliyyətsizlikdən, qanuni və ya qeyri-qanuni nəticə olaraq bu iki ailənin bir neçə aylıq su sevinci yarımçıq qalıb. İndi onlar problemlərinin həll olunacağı günü səbirsizliklə gözləyir.